Aparıcı Elgiz Əkbəri şantaj edirlər. O, bu haqda özü açıqlama verib. Elgiz bildirib ki, bu cür hadisə 2 dəfə başına gəlib. Bundan əvvəl də belə hadisə baş verib. Səbəbsiz yerə üstümüzə şər atırdılar. Heç bir əsas yox idi. Bir qadın gedib deyib ki, qucağımda xəstə uşaqla yağışda getdim kanala. Mənə dedilər ki, pul ver kömək edək. Allahsız, şərin həddi yoxdur. Həmin qadını prokurorluğa şikayət etmişik. Bağışlamayacağam. İki dünya bir ola. Digərlərinə dərs olsun. İndi isə proqrama gələn Nəcibə adlı bir qadın məni şantaj edir. Oğlu cinayət törədib, Rusiyadadır. Dedi ki, yol pulu düzəlt, oğlumun yanına gedim. 1000 manat pul verdim. Əyninə geyim aldıq. Yeyib içdiyimiz burnumuzdan gəlib. Bizi şantaj edir, hədəliyir, vəkilimizi, əməkdaşımızı nə günə qoyub. Deyir, sizi biabır edəcəm.